Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 15 fevral 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Əvvəlcə onu deyim ki, 15 fevral təqvimi planetlərin daha çox neqativ e, qarşıdurması, yerə-mənvi təsiri ilə əlaqəlidir. Bu səbəbdən də daha çox e, diqqətli olmaq, münasibətdə olarkən tədbirli davranmaq, emosiyanı cilovlamaq, e, belə deyək ki, panikaya uymamaq, şübhəli şeylərdən uzaq durmaq həbimizin borcudur. Həm də bu neqativ qarşı durmada, sağlamlıq durumunda da geriləmələr olur. Yəni bunun bütün hamısını e, nəzərdə saxlayın, diqqətli saxlayın. Həm ayrı-ayrı bürclərin də özəl olaraq proqnozları var. Yəni o ümumi təsirdən başqa bu təsirləri də, özəl təsirləri də sizlərə bəyan eləmək istəyirəm. Keçək proqnozlara. 15 fevral 2021-ci il dediyim kimi. Qoç bürcü Təəssüf ki, ixtiyarınızda olan bu gün hansısa ciddi mənfəqətiyətə nail olacağınız gözlənilmir. Xüsusən də saat 15:00-18:00 arası, yəni 3-dən 6-ya qədər olan müddət bəzi xoşa gəlməzdiklərlə baş başa qala bilərsiniz. Bu səbəbdən də gün ərzində bacardığınız qədər neytrallığınızı qorumalısınız. Buğa bürcü. Bu, bu təqribi məni xoş ovqatla qarşılasanız, planlarınızın əksəriyyəti qaydasına düşməyə başlayacaq. İstirahətdən daha çox əlaqələri dərinləşdirin. Axşama doğru işlə bağlı təkliflərə laqeyd qalmayın. Əkizlər bürcü. Planetlərin gərgin qarşıdurmasına təsadüf edən bu təqvimin sizə böyük əhəmiyyət olacaq. Olduqca əhəmiyyətli olacaq. Çox xoşulayışgüzar görüşlər, perspektivli və yeni əlaqələr istər fəaliyyət sahənizdə, istərsə də qarşılıqlı münasibətlərdə sizə böyük səmərə verəcək. Xərçəng bürcü. Yaxşı olar ki, əsas vaxtınızı istirahətdə keçirəsiniz. Əks təqdirdə cəhdlərinizin boşa çıxması, uğursuz sövdələşmələr, səhhətlə bağlı narahatçılıq və s. kimi mənfi fəsodlar baş verə bilər. Biraz təcrid olunmağınız yaxşı olar. Şir bürcü. Xırda mübahisələri nəzərə almasaq, bu tarix sizin üçün normal bir zaman kəsiyi olacaq. Ədalətsiz insanları görəndə, haqsızlığın şahidi olanda üskən Üsyankarlıq göstərməyin. Əksinə, təmkin nümayiş etdirməklə öz ideyalarınızı tədricən onların beyninə yeridin. Söhbət ədalətli, obyektiv ideyalardan gedir. Qız bürcü. Yol arıcında qalmağınız yetər. Gələcəyinizi, taleyinizi düşünürsünüzsə, konkret addımlar atın. Bu hər kəsə əslində lazım olan bir amildir. İnsanlarla ümü küçüləri bir kənara qoyun. İndi kollektivlərə girişməkdən sə qarşılıqlı münasibətləri uyğunlaşdırmaq, yəni indi konfliktlərə üzr istəyirəm, konfliktlərə girişməkdən sə qarşılıqlı münasibətləri uyğunlaşdırmaq daha sərfəlidir. Tərəzi bürcü. Bu dəyişgən təqvimdən qorxmağınıza lüzum yoxdur. Çünki sizin kimi romantik şəxslərə bu ərəfədə heç bir zərər dəyməyəcək. Üstəlik aktivləşdiyiniz İndiki dövrdə şanslarınız da artacaq. Əqrəb bürcü. Təzaddlı gündür. Proseslərin inkişafı bəzən müsbət, bəzən mənfi istiqamətə səmlə ola bilər. Bu səbəbdən də yaxşı bələd olmadığınız şəxslərlə işbirliyi yaratmaqdan, riskli pul sövdələşmələrində iştirak etməkdən vaz keçsəniz yaxşıdır. Ox atan bürcü Bütün vacib iş və planlarınızı günün ilk yarısında həyata keçirməyə çalışın. Çünki günün e, yalnız bu hissəsi ümumi işlərinizdə aktivlik mərhələsi olacaq. Ulduzlar daşınmaz əmlak alış-verişindən uzaq olmağınızı məsləhət görür. Oğlaq bürcü göy qubbəsi yuxusuzluğunuzdan, həmçinin iştahsızlığınızdan şikayətlənir. Bunun qarşısını almaq üçün bütün qüvvənizi səfərbar etməlisiniz. Əgər hansısa uğursuzluqlarla rastlaşırsınızsa, bunun səbəbini başqalarında deyil, özünüzdə axtarın. Su tökən bürcü. Bürcünüzün hakimiyyətinin sonuna yaxınlaşdığı bu ərəfədə mübahisə və konfliktlərdən eləcə də yeni işlərə başlamaqdan vaz keçməlisiniz. Daha çox mənəvi rahatlığınızı təmin edin. Balıqlar bürcü. Saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər ümumi işlərinizdə passivlik hökm sürəcək. Həmin müddətdə riskli işlərdən uzaq olmalı, yeni müqavilə və təkliflərdən boyun qaçırmalı, eləcə də səhhətinizlə məşğul olmalısınız. Yəni bu gün bəlkə də birinci gün olduğuna görə, yəni bazar günündən birinci günə keçəndə 2 günlük istirahətdən sonra insanlar adaptasiya ola bilmir nə işə, nə münasibətlərə. Fərqli müddət düşür sanki 2 gün də azdir. Ona görə uyğunlaşması, adaptasiya olma çətinləşir. Bəlkə də bu səbəbdən birinci günə ağır gün deyillər. Yəni belə bir gərginlikdə, belə bir adaptasiya dövründə məqamında dediklərimizə riayət etməklə tək balıqlar bürcü yox, digərləri də ən azı mənfiliklərdən, neqativ təsirlərdən daha tez uzaqlaşa bilərlər. Məndən bu qədər. Digərtənizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.